Ötən il sentyabrın 29-u səfərblikdən çağırıldım. Əvvəlcə Gəncəyə getdik, oradan isə Füzuliyə yollandıq. Füzulidən Şuşa'ya keçdik. Sonuncu dəfə isə Xancənd istiqamətində getdik. Bu sözləri Vətən müharibəsi zamanı Ermənilərə əsir düşən Amin Musayev deyib. O açıqlamasında necə əsir düşməsindən danışıb Döyüşdə premyodçi əsgər idim. Axşam vaxtı yedə yolla hərəkət edirdi. Bizim bölüyün əsgərləri pusquya düşdü. Pusquq deyəndə təxmini 15 nəfərlik erməni qruplaşmaları var idi. Biz irəliləyəndə onlar atəş açmağa başladılar. Onları cavab atəşi ilə susdurduq. 15 erməni əsgərdən heç biri sağ qalmadı. Səhəri gün Xankəndi istiqamətində hərəkətə keçdik. Böyük döyüş Xankəndidə başladıq. Onlar təpənin başında idi atışma başladı. Dövişdə şəhid və yaralılarımız var idi. Biz paralel şəkildə ayrılmışdıq. Onları mühasirəyə almağa çalışırdıq. Biz təpələrə dırmanaraq onların üstünə atəş açmağa başladıq. Məqsədimiz ancaq irəliyə getmək idi. 20 dəyişəndə bir az ayağa qalxmaq istədim budnəyəmndən güllə dəydi və irəliyə tərəf yıxıldım. Huşumu itirdim. Döüş yoldaşlarım da elə biliblər ki, şəhid olmuşam. Aylanda gördüm ki, hava qaralıb, atəş səsi kəsilib. Heç kim yoxdur. Sürünərək irəliləmək istədim, amma ayağıma tərəfdə bilmədim. İki gecə orada qaldım. Yanımda da şəhid var idi. 3-cü gün bir az da irəlilədim ki, heç kim məni görməsin. Düşündüm ki, öz əskərlərimiz gəlsə, əlimi qaldıram, məni aparsınlar. Amin Muzayev Ermənilər onu gördüklərdən sonra təpənin arxasından dolanaraq onu tutduqlarını söyləyib. Məni görmüşdülər. Silahı götürüb onlara tərəf tuşladım. Yağışdanmı, nəmişlikdənmi atəş açmadı. Bir də hiss elədim ki, kimsə məni boynumdan tutdu. Fikirləşmişdim ki, əsir düşməkdən daha yaxşı onların bir-ikisini öldürüb döyüşərək ölüm. Məni sürüyüb aşağı atdılar. Həmin anda orada rus jurnalist də var idi. Jurnalist nalayiq ifadə işlətdi. Cavabını verdim. Növbəti dəfə ona cavab verəndə silahın qundağı ilə alnımdan vurdular. Ondan sonra məni tibbi yardım maşınına mindirdilər. Maşına mindirdikdən sonra da mənə vurmağa başladılar. Bir də ayıldım ki, xəstəxanadayam, əməliyyat ediblər. Qazimiz Azərbaycana qayıtmaqla bağlı ümidini heç vaxt itirmədiyini bildirib Qırmızı Xaç Komitəsindən gələnlərdən də nə vaxt qaydayacağımızı soruşdum. Şükürlər olsun ki, qısa zamanda cənab prezidentimiz, ali başkomandanımız məni vətənimə qaytardı. Döüşlərin noyabrın 10-da bitdiyini bilmirdim. Hətta bura gələndə bildim ki, döyüşlər bitib, torpaqlarımız azad olunub. Amin Musayev ermənilərin onu İravana apardığını söyləyib. Səhv etmirəmsə İravana aparmışdılar danışıqlarından elə başa düşdüm. Azərbaycanə qaytarmaq üçün məni gözü bağlı şəkildə xəstəxanadan çıxardılar mən hara aparıldığımı bilmirdim. Təyərədə gözümü açanda rus dedi ki, Bakiyə gedirsən. Bakiyə düşəndə qəribə hisslər keçirdim. Elə bildim ikinci dəfə doğulmuşam.